Bərdə rayonu qədimdən pambıq istehsalı ilə məşhurdur. Məhsuldar torpaqları bu ərazilərdə yaşayan fermerlərə pambıq əkib becərməyə daha yaxşı şərait yaradır. Bu il 10.140 hektar sahədə səpin işləri aparan bərdəli zəhmətkeşlər becərmə ilə bağlı bütün proseslər artıq başa çatdırıb və yığma hazırlıq prosesi gedir. İlk olaraq, pambıq yığan kombaynlar tərəfindən məhsulun toplanacağı sahələrdə dərmanlanma işlərinə başlanılıb. Belə ki, yığımdan əvvəl pambıq kollarında yarpaqlarının tökülməsi üçün dərmanlar vurulur, 10-12 gün sonra isə pambığın yarpaqları tökülür və kombaynlar yığıma başlayır. Kombaynla yığılma hal-hazırda daha da rentabildir. Nə üçün? Əl yığımı ilə qiymət 20 qəpik civarında olur hər kilosuna görə, amma kombaynla 4 qəpik civarında olur. Respublika Pambıqçılar Assosiasiyasının sədri İbrahim Məmmədov deyir ki, hazırda ölkəmizdə əl yığımından əlavə 2 dəfə texnika ilə yığım aparılır. Mərhəlli olaraq buğda, arpa, səpinlə necə deyirlər, start vermək olar. Uzun illərdir pambıq əkib becərən rəis Salmanov deyir ki, əvvəl Bərdə rayonunda 100 min tondan artıq pambıq yığılıb. Əgər 40 sentner pambıq götürəriksə, bizim şumlamadan tutmuş becərməyə qədər pambığın yığılmasına, alaq otlarının vurulmasına çəkilən xərclə biz raşot olarıq. Yəni, biz ən aşağısı 50-55 sentner məhsul götürməliyik ki, fermerin orada xeyir. Bizim planımız ən aşağısı 50-55 sentner biz məhsula işləmişik. Fermerləri narahat edən digər məsələ də pambığın alaq otlarından təmizlənməsidir. Fermer rəis Salmanov deyir ki, pambığın alaqdan təmizlənməsi prosesi digər fermer təsərrüfatları ilə eyni vaxtda düşdüyü üçün işçi qüvvəsi tapmaq çox çətin olur. Ötən il Bərdə rayonunda 9630 hektar sahədən 25371 ton məhsul əldə olunub. Bu il sahələr genişləndirilərək 10140 hektara çatdırılıb. Məhsulun isə əvvəlki illə də daha da artıq olacağı proqnozlaşdırılır. Ölkə ərazisində isə əvvəlki il 140 min tondan artıq məhsul tədarük edilib. Elvin Qudrətov, Şamxal Cəlilovlu, Loğman İsmayılov, Dünya TV.